68 min manata Abşeron rayonu Məhəmmədli qəsəbəsində gözəl 3 otaqlı həyət evləri satışa çıxıb. Kürsülü qoşadaş inşa olunub, yolu asfaltdır, qazlı suyu işığı çəkilib və daimidir. Bir daha qiymətini qeyd edirəm, 68 min manata deyilir. Real alıcılara da endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyrini versin. 2 sotda bir balaca kəmdir ümumi torpaq sahəsi. Dəhlizi genişdir, aboyları vurulub, kombi istilik sistemi xətti çəkilib. Sağ tərəfdə mətbəxi, sol tərəfdə qonaq otağı yerləşir. Bir daha ev haqqında məlumatı qeyd edim. Abşeron rayonu Məhəmmədli qəsəbəsində Kupçalı 3 otaqlı həyət evidir. Kürsülü qoşa daşla tikilib, evin də torpağında kupçası var. Qiyməti 68 min manatdır. Real alıcıya endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.